Kənan, xoş gəlmişsən. Təbrik edirəm səni. Gələn kimi nişanladılar hə səni. Hə, laf yox. Allah sən xoşbəxt eləsin. Sağ ol. Sən bu gedəndə qızı gözaltı eləmişdin, yoxsa gələndən sonra tapdın? 5 il. Hə? 5 il. 5 ildir. Ay, 21 yaşı var. 5 il. 13 yaşından sevirsən. Məktəbdə sevirlər, deyə ki, gözümü qoruyam, vallahi. Evdədən. Ay Allah. İnşallah uzun ömürlü, ömrünüzün sonuna qədər bərabər olasınız. 13 yaşından demək qızı sevirmiş Kimura xanım. Sonra getdi əskərliyə, gəldi. Maşallah. Sinif yoldaşındır. Qonşudur. Məktəbdə oxumuşdur. Məktəbdə oxumusunuz bir yerdə. Ay Allah. Allah xoşbəxt. Allah sizi xoşbəxt eləsin. Laf yaxşı.